Bu hiss bir hiss olmalıdı. Yəni elə bir ki dil soydaşın desən, dil ağlayan kiritmək, bununla gözəl nə ola bilər? Bir yıxlan durquzmaq. Bax bu Azərbaycan məmurlarında yoxdur. Belə seçillər o o yaxəsə qavə qavənin o toilet aparatız baxo bir səhvçi verdin. Misvari batare əlinə deyir, "Ay, qan çıxır be. Yox, səndən məmur olmayaız. Bizə qansız lazımdır, qansız." İndi digəvlər <laughs> qansız adamları Ona görə də biz belə idik. Bilirsiniz, Avropalılar başqa cürdü. Bax, açığınısa deyim ki, məmurlar, bax, istəsən Hollandlar olsun, Almanlar olsun, öz vətəndaşına xidmət etməkdən zövq alır. Azərbaycanda məmuru görmədim. Mən bir kənd bir e, o, Jekin bir ikisinin məsələn o vaxt bir mülk vardı, onun söhbəti vardı. Biz onunla kağız ardıq elədik. Mən kömək elədim. Mən ona gül almışdım, xanım idi. dedi ki bunu ne inedim? Yok dedi yokum ben pul verdim. Ne sen verdim o pulu dedi iyi pulu verdim. Dedim bana gül de verelim. Diyor ben gül lazım dedim. Gül mü diyeyim dedi. Dedim ne para ver idare diyesin. Onda bir stat yazmıştım ki stat yazmıştım ki yegane ömründe ilk defa dedi ki las geldi ki kadın hiç kişi memur olsa da gül kabul etmiyor. Pul kabul ediyor. Gül kadına kadına gül bağışlamaktan gözel ne olabilir? Bir bir Avropalı bir həkimə bir gül verəndə nə qədər onlar fərəhlərin. Bizəm bizim biraz ə, bizi biraz xarab eliblər, həpsən də deyirəm. Yenə deyirəm mümkündür düzəltmək. Kadrlar milli kadr olmalıydı. Ölkədə milli o 5-ci kolon deyirlər, nə bilmirəm, İran mollalarının agentləri, Moskvanın agentləri. Bunları təmizləmək lazımdır. Cəsarət olmalıydı. Bunlar nə qədər ölkədə ə, onlar ə, ə, vəzifə tuturlar. Bizdə hem birliğimiz olmayacaktı ona sonra. Bakın kimi terpendisen bu yakınlarda ben okudum ki o keşmiş metronun sahibi kim olsa bir milyon mu, üç milyon mu? Faizle pul verir. Ay kişinin o bu pulu hardan alır bunlar. Bunlar Rockwell'lerin kovumudur neydi? Kimi terpendisen <laughs> milyonlar terpendir. Ama bu taraftan da bak Serdar Bey inanın ki bu sözü demezdim. Ben açıram Whatsapp'ımı, Facebook'umu öz yaxın dostlarım, qohumlarım. Çox fürsət bura 50 manat, 100 manat. İnanın ki, bax bax biz də dərdidik. Bu ölkəni bax bu cür vəziyyətə qoyurdlar. Belə yetib sevincləyirik, ay mən bilmirəm, işsiz, nə biləmi, pandemiya vaxtı otub xoyurdum mən 200 manat. Burada bağaza bağlandı, məsəl üçün də o nə qədər o sahibkarın zərəri vardı, hökumət həmsim verdi. Bu pandemiya dövründə Əzərbaycanda e, pisəndədir. Qəzetləri oxusan, falan rayona prezident 2 milyon ayırıbdı. Mən hələ belə məlumat oxumamışam ki, oxuyasan ki, məsəl üçün bundestag elə belə ki, Saksoniya, nədir, nə, aşağı Saksoniya 3 milyon ayırmışdı. Bilib bilsən ədədi. Bilib belə ucuz yazılar verirlər və yax da nə bilim prezident falan yola bu kadar pul veriyordu. Abi bunu ben hele Bakı'da onu bir sene görmüştüm. Körpüde yazılmışlar ki bu körpü Cenab Prezidentin Seran Camii'nin tikilifti. Yani, Azerbaycan'ın prezidenti falan falan. Yani, bu Ermeni'nin prezidentinin Seran Camii körpü de Hollanda'da da. Hollanda'da 4 mertebeli, 5 mertebeli körpüler var. Onda yazsınlar ona ki bu körpü kraliçanın ya yani kralın Seran Camii'nin tikilifti. Böyle bir sen bak bu informasyonlar sonra inanın ki yani şeyler bazen O şeyler o kadar böyle biz düz değilsiz. O kadar bir abırçı böyle şeyler çıkar ortaya Bütün o çörpüler yol çeşitleri hamısına yazmış. Böyle böyle, böyle heriflerle birisi de onlar da biraz kızıl suyuna da batırırlar böyle. O yakışı da pul ayrılırlar oraya. Bu da dolandı ne bu Avrupa oyunları gelende hamısı söktüler. Bilirsin söktüler? Ya. Hamısını, hamısını. Avrupa oyunları kabağı hamısını söktüler. Niye söktüler? Amərlər bilirlər ki, bu ayıbdır da, bilirlər. Avropalılarla gəlib görməsin ayıbdır. Sadəcə bunlar bizdən ayıb eləmirlər, bizi adam yerinə qoymurlar. Görürsüz adam kim baxmır de ki, bu belə də deyir. Yo, mən mən inanıram ki, oru heçbəkədə prezident özü demir ki, belə şey yazın. O yaltaq adamın cəzalandısa eləməz də elə. Mənim qadımdadır, rəhmətli heydəli deputat, hansısa deputatod nə idi? Məqalə yazmışdı, onun yersiz tərifləmişdi, o cəman hirsəndib elə. Ümumiyyətcə açığısa deyim ki, biləsən hər şeyin təri var. Biləsən yaltaqlıq, səmimiyyət başqa şeydir, səmimi. Bir də yaltaqlıq. Səmimi gözəldir də, o, təriflə bilərsən də dövlətin rəhbərinin uğurlarını qeyd eləməlisən. Nə olar ki? Amma bunu da bir endazəsi olmalıdı.